Salam değerli dostlar, hoş gördük sizleri. Bildirçin Tolga Bəskarı kanalından salamlayıram. Dostlar, yağış yağır. İstədim bir video çəkim, bir video atım kanalımıza. Gördüyünüz kimi hal-hazırda akşam saat 8'dir. Yağış yağır. Gəlmişəm bildirçin əlinizə baxın. İçin əlimizdə vəziyyət yaxşıdır dostlar. Suları doludur, yemləri də var. İndi bir dənə qarışdıracağam yemlərini də. Gedək yemlərini də qarışdırım dostlar. Gözümə bir dənə yumurta da dəyir orada. Həmişə bu saatlarda eləyir bir dənəsi. Yemini qarışdıraq, sonra yumurtamızı götürək. Baxın dostlar. Yumurtamız var orada. Bildirçin. Hələ ki 2 bildirçin yumurtayı dostlar. Birindən götürdüm və 1 saatdan sonra birisi də var. Bu da yumurtayır. Bildirçinimiz var burada. Bir tanesi erkek 9 dişidir. 9 dişiden de hele ki ikisi yumurtayan var. Gündelik 2 yumurta götürürüm burada. Hemşe böyle akşam saatlerinde yumurta verir o 2 bildirçinde. Biraz da gözleyip sonra çekseydim. İkinci yumurtanı da götürerdik. Burada videomuza da düşmüş olardı. İyi bir yok. Belə dostlar, istədim bildirçinləri, sırf bu videoda bildirçinlərimizi göstərdim sizə. Hava da yağışlıdır. Cücələrə zat bilə gedib çəkilişində eləməyəcəm, onları da ayrıca çəkəcəm növbəti videoda. Cücələrdə biraz problem yaşayıram. İtkilər olur çünki bu ara bir dənə də itki vermişəm o gün. Həqiqətən səbəbini bilmirəm, yəni heç vaxt belə ard-arda yəni, qapalı vəziyyətdə baxıb itki verməmişdik. İnşallah onun növbəti videoda danışarıq dostlar. İstədim bildirçinlərin belə çəkilişini sizlərə göstərim.
Beğendiyse videoya like atın dostlar. Kanala abone olmayanlardan xahişim. Kanalımıza abone olasınız. Çok sağ olun. Görüşürüz dostlar.